Türkiyədə 2 həftə öncə tətbiq edilən qismən qapanma ölkədə koronavirusla yoluxma da göstəricilərinin azalmasına təsir etsə də istənilən nəticəni verməyib. Bu səbəbdən də bu gün Rəcəp Tayyib Ərdoğanın başçılığı ilə toplanan Nazirlər Kabineti ölkədə tam qapanmanın tətbiq edilməsinə qərar verib. Bayram sonrasına qədər sürəcək yeni tədbirlərimiz şu şəkildə olacaqdır. 29 Nisan 2021. Yəni Perşembe akşamı saat 19'dan başlayıp 17 Mayıs 2021 Pazartesi sabah 5'e kadar sürecek şekilde tam kapanmaya geçiyoruz. Bu tarihler arasında kesintisiz sokağa çıkma kısıtlaması uygulanacaktır. Terror əsasən Daxili İşlər Nazirliyinin müəyyənləşdirdiyi qurumlar istisna olmaqla bütün iş yerlərinin fəaliyyəti dayandırılır. Qonaq xanə müəssisələrində rezervasiyalar, küçəyə çıxma və Şəhərlər arası səyahət məhdudiyyətləri üçün istisna təşkil etməyəcək. Şəhərlər arası səyahətlərin hamısı icazəli olacaq və şəhərlər arası ictimai nəqliyyat vasitələri 50% həcmində daşımalarla işləyə biləcək. İbtidai sinif, bağça, 8-ci və 12-ci siniflər də daxil olmaqla bütün qurumlarda üz-üzə tədrisə fasilə veriləcək, bütün imtahanlar təxirə salınacaq. Marketlər, şəbəkələr, bazar günləri bağlı olacaq, digər günlərdə müəyyən edilmiş saatlarda xidmət göstərəcək. Prosesin hədəflənən nəticəni verməsi üçün qaydalar ən sərt şəkildə tətbiq olunacaq. Qaydaların pozulmasına icazə verilməyəcək.